Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə biz Azərbaycanın ilk dövlət qurumlarından və bu qurumların yaranmasında iştirak edən tayfalardan danışdıq. Siz Türkiyələri qeyd elədiniz və söhbət Araddal, Ulubi, Kuti dövlət qurumlarından gedirdi. Amma bugün biz artıq eramızdan əvvəl 4-cü əsrə gəlirik və bu həmin dövrdür ki, artıq Azərbaycanda Albaniya, Atropatena kimi dövlətlər yarandı. Yaqub müəllim, bu dövlətlər hansı şəraitdə yarandı? Səbəblər nə idi? Azərbaycanın tarixi torpaqlarını əhatə edən iki dövlətimiz, Arazdan şimalda Albaniya dövləti, Arazdan cənubda isə tarixi Azərbaycan torpaqlarını əhatə edən Atropatena dövləti. Yəni bu iki dövlətin bizim xalqımızın formalaşmasında, ərazimizin formalaşmasında, dilimizin formalaşmasında, Azərbaycan türklüyünün yayılmasında, bax bu iki dövlətin olduqca mühüm rolu vardır. Və bu gün Azərbaycan xalqının düşmənləri çalışırlar Arazdan şimaldakı ərazini, yəni tarixi Azərbaycan Albaniyasının ərazisini gah aran, gah Azərbaycana dəxil olmayan ərazi kimi təqdim eləmək, bunu çox müxtəlif istiqamətlərdən işlər gedir və Arazdan cənubdakı Atropatenan ərazisini isə güya İran köhlü, İran mənşəli bizə dəxil olmayan bir Azərbaycan adlandırırlar. Yəni bu mənada sizin qoyduğunuz sualın olduqca böyük mənası var, əhəmiyyəti var. Həm Albaniya, Azərbaycan Albaniyası, həm Atropatena bizim tarixi dövlətçiliyimizdə mühüm mərhələdir. Yəni bugünkü Azərbaycan xalqının yaşadığı ərazilərin formalaşmasında uzun müddət qorunub saxlanmasının bu iki dövlətin olduqca mühüm rolu olub. Bu dövlətlərin əmələ gəlməsi dünya prosesində gedən proseslərlə, ağır proseslərlə çox sıx bağlıdır. Makedoniyalı İskəndərin işğallarının, Hindistanı fəth edən İskəndər və Ellenizm bu Azərbaycanın cənub qurşağında bizim tarixi Atropatenanın ərazisində əhatə edirdi və bizim mədəniyyət tariximizdə, siyasi tariximizdə müəyyən iz qoyub. Ona görə də İskəndər imperiyasının süqutu ilə o ərazidə müxtəlif dövlətlər meydana gəldi. Amma İskəndər imperiyasının yarandığı dövrdə ən maraqlı hal bundan ibarət ki, bizim Atropatena dövlətimiz dövlət olaraq öz müstəqilliyini saxlamışdı. Bax, mən istərdim ki, bugünkü sizinlə olan söhbətdə bu məqamı açmaq lazımdır. Xalqımız bunu bilməlidir. Çünki erməni saxtakarları nəyin bahasına olursa olsun sübut eləməyə, saxtakarlığın bütün üsullarını ələ atdılar ki, güya Atropatena ərazisi, yəni Azərbaycanın cənub torpaqlarının əhalisi, Tigranın yaratdığı yalançı böyük Ermənistanın ərazisində daxildir. Bu iftiradır, tarixə böhtandır, reallığa xidmət etmir. Reallıq tamamilə başqadır. Yəni Atropatena dövləti Azərbaycanın o dövlət idi ki, bu dövlətin ərazisi müəyyən qədər İskəndərdən asılı hala düşsə də dövlət müstəqilliyini itirməmişdi. Və İskəndərin zamanında da müstəqilliyini saxlamışdı. İskəndərin imperiyası çökəndə də bu dövlət artıq yaşayırdı. Və Romalılarla qarşılıq əlaqələri vardı, çox sıx Atropatenanın. Bizim Atropatena hökümdarlarının varisləri Romada uzun müddət yaşayıb dövlətçilik ənələrini öyrəndilər. Bu qədər geniş beynəlxalq əlaqələri vardı. Və bunun 2. Tigranın imperiyasının, yalançı imperiyanın tərkibində daxil olmazsa, tarixə böhtandır. Böhtandır nə üçün? Ona görə ki, Anadolunun şərqində iki vilayət vardı. O indi onun adını tərcümə edəndə düzgün tərcümə eləmirlər. Velikaya Armeniya qoyublar. Velikaya Armeniya deyil. Balşaya Armeniya, Malaya Armeniya. Kiçik Erməni vilayəti, Böyük Erməni vilayəti. Selevkilər imperiyası çökəndə Selevki sərkərdələrinin biri, deməli bu Kiçik Ermənistanın, o birisi isə Böyük Ermənistanın hakimi oldu. Bunlar Selevki sərkərdələrdir. Bunun ermənilərə dəxli yoxdur. Tigran isə Parfiya sərkərdəsidir. Amma burada Böyük Ermənistan dövləti deyilən dövlət olmayıb. Mən məsələn bu məsələni araşdırıb real tarix dünya dillərinə bunu tərcümə elətdirmişəm. Mən dünyanın müxtəlif yerlərində yayılıb. İki erməni vilayəti olub və o iki erməni vilayətinin Böyük Ermənistan deyilməsi yalandır və Tigran da Böyük Ermənistan dövləti deyə dövlət yaratmayıb. Və burada biz bütün sənədlərin hamısını vermişik.
Ermənilərin kökü ilə əlaqədar Anadolu'nun şərqinə gəlib çıxması özü bu tarixin saxta olduğunu göstərir. Balkan yarımadasında Frigi etnoslarından biri, keçən verilişlərimizə demişik, Kiçik Asiyanın ərazisində, Kiçik Asiyanın ərazisində sonralar Bizans İmperiyasının ərazisində bunlar Hristiyanlığı qəbul edəndə Pravoslav kilisəsinə qarşı, Bizans kilisəsinə qarşı çıxırdılar və bunu sıxışdırıb qovdular Bizans imperatorları Anadolu'nun şərqinə. Anadolu'nun şərqində Armina vilayətində yerləşdilər. Armina. Armina vilayəti mən kitabda vermişəm. Armina vilayəti qədim pəhləvi yazılarının mənbələrində bunun ermənilərə daxil olan yer deyil. Vilayətdə olan kimi adlarını dəyişdirdilər. Və beləliklə burada bunların heç bir zaman dövləti olmayıb. Atropatenaya gəldikdə Tigran bəli kiçik çarlıq yarada bilmişdi. Əsir düşdü, sonra 7 vilayəti verib əsirlikdən azad olundu. Amma Atropatenanı ala bilməmişdi. Sur istiqamətində müəyyən hücumlar olmuşdu. Başını saxlamaqdan ötürü, Romalılardan qorunmaqdan ötürü Atropatena hökmdarinə qızını vermişdi. Qızını vermişdi, Atropatena hökmdarı onun kürəkəni idi. Və heç bir tarixi mənbə də sübut eləmir ki, o Atropaten ərazisini işğal eləsin və Xəzər sahillərinə gəlib çıxsın. Və bir məntiqi sualı doğurur, özünü qorumaqdan ötürü, müstəqilliyini saxlamaqdan ötürü, Romalılara qalib gəlməkdən ötürü, qızını Atropatena hökmdarına verir. Onun nə hacət vardı ki, kürəkəninin ölkəsini işğal eləsin. Və o bir tərəfdən də o, Kiçik Asiyanın şərqində bir paytaxt yaratmaq istəyirdi. Hələ Böyük Ermənistan yalançı deyilən dövlətin paytaxtı yox idi. Bir Tigran adına Tigraniket şəhəri salmaq istəyirdi. Yeri gəlmişkən deyim ki, müasir erməni faşistləri də bizim ərazimiz işğal olunu iş eləyəndə Ağdamda Tigraniket axtarırdılar. Yəni bunların başdan ayağa saxtadır tarixləri. O Tigranikirdə Tigran heç yarada bilmədi, heç onu şəhər salıb qutarmamış. Romalılar gəlib aldılar, dağıtdılar və onun kitablarını da biz vermişik. O dağıdılmış Tigranikirdə heç bir dənə erməni yazısı yoxdur. Hamısı Yunan yazılarıdır. Və beləliklə, Atropatena dövlətinin Tigran tərəfinin aradan qaldırılması o doğru fakt deyil. Bizim Azərbaycanın cənub torpaqlarını bütövlükdə əhatə edən bu Azərbaycan dövlətidir Atropatena. Bizim tariximizdə onun olduqca mühüm rolu var. Və Romalılar da ittifaqa girmişlər, müqavilə bağlamışlar, Atropatenaya arxalanırdılar. Və Atropatena hökmdarları da uşaqları, övladları, varisləri Roma'da gedib yaşayırdılar ki, gələcəkdə bu varisli hüququnu yerinə yetirə bilsinlər, Roma ilə münasibətlər saxlasınlar. Yəni Atropatenanın tarixində bu məqam bizdən ötürü çox qiymətlidir. Və bu yerdə mən istəyirəm, bunun bir tərəfi bizim Albaniyanın tarixində də gedir və bu çox qiymətli bir məsələdir. Tigran Atropatena hökmdarından kömək üçün kürəkəninə müraciət eləyir. Və həqiqətən də döyüşlərdə Tigranın tərəfində əsas qüvvə kimi Atropatena hökmdarı iştirak eləyir. Bir də Tigran müxtəlif üsullarla əl almışdı. Araz boyunda yaşayan müstəqil hökmdarları olmayan azad tayfalar ona köməklikdə çox mühüm rol oynamışdılar Romalılardan döyüşdə. Kimlərdir Araz boyunda yaşayan müstəqil hökmdarlar olmayan? Bunlar qədim Türk tayfalarıdır. Yəni bu ərazinin həqiqi sakinləridir. Yəni bu baxımdan bugünkü bu uydurmalar, erməni saxtakarların uydurmaları, xalqlarına, etnosların təqdim elədiyi tarix saxta tarixdir. Atropatenin qüdrətli dövləti idi, Azərbaycan dövləti idi. O dövlətlə bütün ətraflar hesablaşırdı. 40 mindən çox qoşunu vardı, paytaxtı vardı, sülalə idi. Və bu dövlətin tarixi də Atropatenanın tarixi. Yeri gəlmişkən mən xüsusi buradan bildirmək istəyirəm ki, bizim tarix elmləri doktoru Həsən Həsənov, İndi Polşadakı səfərimiz bu işlərin bağlı çox qiymətli araşdırmalar aparır. Atropatena bəzi hallarda ərazisi o qədər genişlənmişdi ki, Pont dənizinə qədər, Qara dənizə qədər, Qafqaza, Baş Qafqazın ətəklərinə qədər gedib çıxırdı. Və bu dövlətin tarixi də bizim eradan qabaq 6-cı əsrə, 7-ci əsrə gedib çıxır. Yəni bu cür bizim tədqiqatlar, bu tədqiqatlar bir tərəfli aparıldığı üçün, həmişə bu erməni saxtakarlarının əlində olduğu üçün, Moskvadan diktə olunduğu üçün bu tarix saxtalaşdırılıb. Ona görə də yaxın və orta şərqin tarixində bizim Atropatena çox qüdrətli bir dövlətimizdir. Geniş ərazili dövlətimizdir və bu yerlərdəki bütün yadelli işğallarına qarşı duran dövlətimizdir. Dövrün ən qüdrətli imperiyalarından biri olan Rom imperiyasından sıx əlaqələr saxlayan diplomatiya tariximizdə çox mühüm rolu olan dövlətimizdir. Və Albaniyaya gəldikdə
Mən xüsusi siz o sualın qoyuluşun ikisini bir yerdə verdiyinizə görə mən təşəkkür edirəm. Çünki bu iki dövlətimizin tarixi bir-birindən ayrılmazdır. Siz təsəvvür edin, xilafətin yürüşlərinə qədər 600 ilə qədər, 600 ilə qədər şimallı cənublu bizim ərazimiz iki böyük imperiyanın əsarətində olub. Əhəmənilər imperiyasının, bir də Sasanilər imperiyasının. 600 il ərzində həm cənubda, bizim qədim Atropatenamızın ərazisində, həm şimalda Albaniyanın ərazisində nə Sasanilər, nə də ondan əvvəl Əhəmənilər möhkəmlənə bilmədilər. Əksinə, bu iki imperiyanın tərkibində bizim hər iki torpağımız, Arazdan cənubdakı və şimallı torpaqlarımız bir yerdə olduğu üçün xalqın bir-birindən əlaqə saxlaması, şimallı cənublu əlaqələrimizin genişlənməsində, ticarət əlaqələri, ünsiyyət, tayfalar arasındakı əlaqələrin genişlənməsində bu 600 il çox mühüm rol. O bizim demək olar ki, deməli yadelli işğallarını duruş tariximizdir. Yəni bu baxımdan mən Albaniya tarixi ilə əlaqədar çox yazılar var. Albaniya tarixində olduqca dəhşətli Azərbaycan xalqının tarixinə saxtalaşdırmaları yol verilib. O saxtalaşdırmalar indi tarixin üstündə araşdırılır. Əlbəttə, görülən işlərə qiymət vermək lazımdır. Görülən işlər, əsərlər yazılıb, Rusiya, Çar Rusiyası dövründə də bu barədə fikirlər deyilib. Bu barədə Krımskıda da çox tarixçilərdə, böyük Rus tarixçilərində də məlumatlar var, araşdırmalar var. Ərəb dövrü mənbələri də işlənibdir və bizim Azərbaycanda da müəyyən əsərlər yazılıb. Amma diktə ilə yazılıb bu əsərlər. Məna nədən ibarətdir? Bax, mən Albaniya tarixi ilə əlaqədar sizinlə bu söhbətdə istərdim bizim tarixçilərimiz də eşitsin, ziyalılarımız da eşitsin. Heç bir mənbədə Qafqaz Albaniyası deyə termin yoxdur. Qafqaz sözü yoxdur. Nə Roma mənbələrinə, ya Yunan mənbələrinə. Bunu mən tarix institutunun rəhbəri kimi bütün məsuliyyətimlə deyirəm. Mənbələrdə Qafqaz Albaniyası termini yoxdur. Qafqaz Albaniyası termininə qoşulan Qafqaz sözü uydurmadır, saxtakarlıqdır. Müəyyən məqsədlə, gah 100 il bundan qabaq Yanovski bunlar işlətmişlər, sonra bunu aradan qaldırdılar, sonra burada Yampovski işlətdi, sonra onu da qoymadılar və axırda gəlib Azərbaycan tarixinin ilk maketlərində Albaniya var, Qafqaz sözü yoxdur. Bu Qafqaz sözü ona görə bura tərcim edildi ki, bu Moskvadan əvvələ Çar Rusiyası dövründə başlanmışdı və Bolşevik rejimi dövründə bu daha amansız şəkil aldı. Bu Azərbaycan xalqının bu torpağa güya gəlmə yırtıcı ordalar olduğunu, hardansa Orta Asiyadan gəldiyini, Şərqdən gəldiyini, bu torpaqların da Azərbaycana bizim xalqımıza dəxil olmadığını, bu torpaqlarda türkçüsü olmadığını sübut eləməkdən ötürü bu Albaniyanın böyrünə Qafqazı caladılar. Güya bu dövlət bütün Qafqaz xalqlarının dövlətidir. Bu gəlmə Türk xalqlarına bunun heç bir aidiyyəti yoxdur. Araşdırılanda da istiqamət bu cür getdi. Və xalqımızın təşəkkül prosesində Albaniyanın iştirakçı deyiləndə də Albaniyanı Azərbaycan xalqına təqdim eləmək istəyirlər ki, Albaniya artıq Türk dövlət deyil, burada Türk amili yoxdur, Türk elementi yoxdur. Bu xristiyandırsa çox qəribədir. Xristiyandırsa bu Türk olmamalıdır. O harada yazılıb? Dünya tarixində, etnosların tarixində, dünyanın elə etnosları var ki, onlar dünyanın müxtəlif dinlərini qəbul ediblər, yaşadıqları ərazidən asılı olaraq. İndi biz Yakutiyada Yakut türkləri, pravoslavdılar. O türklərdən çıxırmı? Və Qarayim türklərinin müəyyən hissəsi bizim Xəzər türklərinin yuxarı hissəsi Yahudiliyi, Yudaizmi qəbulləmişlər. Onlar türklükdən çıxırmı? Katolikliyi qəbul edənlər var, çıxırmı? Pravoslavlığı qəbul edənlər var, türklükdən çıxırmı? Yəni, gəlib Albaniya ərazisinə çatanda xristiyandırsa o türk deyildir. Yəni, tarix bu cür araşdırılıb. Ona görə də sizin verdiyiniz sualın çox dərin mənası ondan ibarətdir ki, Albaniya tarixi Azərbaycan xalqının tarixində xüsusi yer tutur. Bizim ərazi tariximizdə, xalqımızın təşəkkülü tarixində. İndi baxın, mən indi bir qədər sonra İslamın qəbulünə əlaqədar bizim tariximizə baş verən dönüş və tariximizə müəyyən baş verən mənfi çalarlar var. Mən onu deyəcəyəm. Yaqub müəllim, buyurun. Bax, bu məqamda biz İslamın dövrünə keçməzdən öncə istərdik çox qısa Mihranilər sülaləsindən deyəsiniz, hansı ki Albaniya dövlətinin sonuncu böyük sülaləsi hesabı olunur. Bəli. Girdiman dövləti deyirdilər. Bəli. O barədə qısa deyək, çünki ondan sonra artıq başqa türk tayfaları gəldi bu ərazilərə, sonra ərəblər gəldi. Bax, həmin o proses, həmin o 7-ci əsrdə başlandı cərəyan eləməyə.
Ben ona göre de sizin bu sualınızın bilirse bilirim ki siz bu sualı daha derinleştirerek verdiniz. Ben o sualı hele kabullemek istiyorum. Çünkü Mehranlardan çok kabak artık Azerbaycan arasına kadim Türk etnosları gelmişler. Burada yaşayırdılar. Buranın aborigin etnoslarıydı. Ve ona göre de Mehranları da Türk etnosluğundan, Türk menşeinden ayırma olmaz. Bak ben danıştığım odur ki bunları tamamıyla Azerbaycan'a yad verirler. Şimdi siz bakın, bak bayağı biz sual verdin Atropatena, Albanya. Ondan kabak bizim Manna, ondan sonra Midya, bu devletler. Bunların hamısının ərazisi tarixi araşdırılanda bizim ən qədim etnoslarımızdan biri olan, yəni o Kutilər, Lulubilərdən sonra bizim xalqımızın təşəkkülündəki qatda İskit türkləri çox mühüm rol oynayır. Skiflər, Saklar, Kimmerlər, Massagetlər. Bəs hara getdi Tomris, Massaget hökmdarı, ikinci tiri məğlub edən? Yəni bundan qabaq bu ərazimizə bizim çox müxtəlif türk etnosları məskən salmışdılar. Və mənim sözümün canı da ondan ibarətdir ki, Albaniyanın 26 etnosunun içərisində üstünlük türk etnosları təşkil edirdi. Bunları Albaniya tarixindən silib atmaq olmaz. Və ona görə də, bax, Albaniya tarixi belə bir tərəfli araşdırılıb. Bu tarixi bu cür yanaşma doğru deyildir. O cür bir tərəfli yanaşanda sizin dediyiniz Mehranlılar sülaləsi də Azərbaycan tarixindən çıxarılır. Onu az qala erməni sülaləsi kimi təqdim eləmək istəyirlər. Halbuki o zaman burada erməni yoxdur. O zaman burada Albaniya var və Albaniyanın tərkibində də çox müxtəlif türk etnosları var. Mənim əzizim, bu tarix araşdırılanda sən harələdin? Mən Koreya yarımadasını gedib gəzmişəm. Koreya yarımadasını, Kyoncu dövləti, 31 skif kurqanı var 6 aylarda. Burada bizim Qanıq boyu, Alazan boyu, Tüfsə qədər skif kurqanları, Qara dənizin şimalında. Bu böyük skif dünyası Azərbaycanın onun tərkib hissəsindəydi. Dövlətləri vardı, Massaget dövləti vardı, skif çarlığı vardı. Hara getdi bunların hamısı? Albaniya nə vaxt yaradında? Eramızdan qabaq 4-cü əsrdə və Ərəb xilafətinə qədər davam elədi. Və bunun ərazisindəki Hunlar, Xəzərlər, skiflər, Saklar, Şəki, mən 1700-1800 illiyini məsələ qaldırdım, keçirildi. Saklardan, Sak türklərindən Şəki bizə yadigar qalıb. Zakatalası bizə yadigar qalıb. Kimmerlərdən qımırlı kəndlərimiz var. Qəmərli kəndlərimiz var. Gümrü oyanda qalıbdır. Yəni bunlar hamısı bizim etnik tariximizdir. Bu tarixi silib qoyub bir qırağa Albaniyanı sırf Hristiyan, qeyri-Türk tarixi kimi qələmə vermək əsla doğru deyildir. Və sizin verilişdən mən çıxış elədim. Bunu mən bütün məsuliyyətimlə demək istəyirəm. Və birazdan bunu bir qədər də açacağım mən Albaniya tarixində. Hristiyanlığı Alban türklərinin xeyli hissəsi Hristiyanlığı qəbulləmişdi. Albaniyanın o ərazisi ki, var düzən ərazilər, burada tanrıçılıq yayılmışdı. Kamran, tanrıçılıq. Ona görə bugün Allah və Tanrı sözləri sinonimdir. Azərbaycan xalqı Tanrı deyəndə Türkün qədim tək Allahını düşünür. Allah Teala deyəndə yenə də o tək Allahı düşünürük biz. Allahla əlaqədar alqışlarımız var, qarğışlarımız var. Yəni Allahla Tanrı bizi tanrıçılıq Türkün qədim tək Allahlı dinidir və Azərbaycan ərazisindən çox hissəsinə yayılmışdır. Amma dağlıq yerlərdə isə tanrıçılıq yayılmamış, çünki tanrıçılıqdan qabaq, sonra da İslamdan qabaq burada Yelisey gəldi Suriyadan, 1-ci əsrdə Şəkidə, həmən bizim Şəkimizdə, Kiş kəndində Alban kilsəsi tikildi. Şərqin ilk kilsəsi, Şərq kilsələrinin anası Alban kilsəsidir. Bunun nə Pravoslav kilsəsinə dəxli var, nə Qriqoryan kilsəsinə dəxli var. Yəni, kilsə tarixində də bu müstəqil kilsədir. Və indi Şəkidə mən keçən dəfə də demişəm, Sakların böyük bir hissəsi qədim türklər qəbullədilər xristiyanlığı. Və xilafət zamanında Peyğəmbərin tapşırığı ilə kitabı olanlara toxunulmadı. Kitabı olmayanlar, müqəddəs kitabı olmayanlar Allah Teala'nın İslamı qəbullədi. Və beləliklə dini ayrılıq baş verdi. İndi Albaniya tarixində ən dəhşətli bu hissədir. O qıpçaq türkləri ki, həmən bu Dərbənd keçidindən, mən bir qədər xalqın təşəkkülündə sonra yetirsək vaxt bilmirəm, necədir, deyəcəyim onu. Dərbənd keçidindən. Qax rayonun arasında Hun beli var, Hun keçidi, oradan Dərə yolu, indi Daryal keçidi adlanır, oradan Qara dənizin şərqindən Kimmerlərin keçidindən bu keçidlərin hamısından keçib bizim bu ərazilərimizdə türk etnosları
Xüsusilə Oğuzların gəlişindən qabaq, Oğuz türklərinin gəlişindən qabaq Qıpçaq türkləri məskən salmışlar. İndi necə oldu? Bak Kəlbəcərdə Xudavəng monastırı, Xudavəng monastırində Arzu Xatun türbəsi, Mama Xatun türbəsi, Huruşa Xatun, Vaxtan Təkin. Yəni bütün bunlar hamısı Qıpçaq türkünün tarixidir. Və bu tarixə elə belə baxmaq olmaz. Qonşuların tarixi ilə baxaq buna. Uzlaşdıraq. 4-cü David İberiya hökmdarı Tiflis əmirliyini suqutu uğratdı 1122-ci ildə. Tiflis Türk Müsəlman əmirliyini. İberiya hökmdarı olan 4-cü David Qafqazın şimalında Qıpçaq xanının qızını evlənmişdi. Turandoxta da deyirlər. Bu qıza evlənmişdi və 45 min Qıpçaq döyüşçüsü gətirmişdi Oğuzlarla bu əraziləri işğal etməkdən ötürü. Xristiyan Qıpçaqlar. Bax, həmin dövrdə bu proses davam elədi. Həmin dövrdə bu Qıpçaq türkləri, xristiyanlığı qəbul edən Qıpçaq türkləri Azərbaycan ərazisində yayıldılar. Və bizim Qarabağdakı, Kəlbəcərdəki, bütün Azərbaycan ərazisindəki Alban kilsələrinin, monastırlarının böyük əksəriyyətini xristiyanlığı qəbul edən Qıpçaq türklərinin abidəsidir. Bunu Azərbaycan tarixindən silib atmaq, türklükdən atmaq. Amma burada başqa bir məsələ də ondan ibarətdir ki, Albaniya ərazisində yaşayan qeyri-türk etnosları da xristiyanlığı qəbul eləmişlər bir hissəsi. Yəni bunu mən deməklə tək onu demək istəmirəm ki, bu abidələr ancaq qədim türk abidələrdir. Bu abidələr xristiyanlığı qəbul eləyən Azərbaycanın yerli qeyri-türk etnosları da bu işdə iştirak edib. Amma onun bütün canı, əksəriyyəti, siyasi hüququ, ibadət hüququ, onu qoruyub saxlayan Qıpçaq türkləri idi. Bu Piotrun vaxtına qədər yadda saxlamışdılar. Yekaterinliyə məktublarda Albanlar yazırdılar, bura bizim torpağımızdır, biz Alban knyazların hamısını ermənilər saxtalaşdırıblar. Bax, bu saxtalaşdırma Alban tarixini çox ağır vəziyyətə salıb. Bu saxtalaşdırmalardan Alban tarixi təmizlənməlidir və son sözümü də demək istəyirəm. Alban termini, təkcə bu Cənubi Qafqazın termini deyil, orada Qazaqların ulu cüz, ulu babaları Alban cüzüdür. Bütün Orta Asiya arasında Alban terminlerine sen rast gelirsen, bütün Qafqazın şimalında terminlere rast gelirsen, bunların hamısının kökü qədim Türk elatlarına dirənir. Bunu Türk'ün qədim tarixindən, Albaniya tarixindən qoparıb çıxarmaq o tarixi kobuz şəkildə saxtalaşdırmaq deməkdir. Yaqub müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.